Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 109-da yerləşən ümümləştirici tapşırıqlar mövzusu ilə izah etmək istəyirəm. Mövzuyə keçməzdən öncə nəzərinizə çatdırım ki, bundan sonra da kanalımda tez-tez 5-ci sinif riyaziyyat dərsliyinin yerdə qalan səhifələrini çəkib yerləşdirəcəm. Yeni video dərslərimdə sizlərin də istəyini nəzərə alaraq bütün çalışmaların, bütün bəndlərini tam ətraflı formada izah edib göstərəcəm. Sizlər də bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Bizlər izləməyə davam edin. Mən isə keçim çalışmaların izahını. Keçək birinci cəhdə. Bir qrupda 4 idmançı var idi. İdmançıların kütləsi orta hesabla 68.7 kq-dır. Bu qrupa daha bir idmançı gəldi və orta kütlə 66,8 oldu. Yeni gələn idmançının kütləsini tapın. 4 dənə idmançının orta hesabla kütləsi 68,7-dirsə, orta kütləni idmançıların sayına vurduqda ümumi 4 dənəsinin kütləsinin cəmini tapmaq mümkündür. 4 idmançının orta kütləsi 68,7 kq 5 idmançının orta kütləsi 66,8 60 6,8 kq olarsa 5-ci idmançının kütləsini tapmalıyıq. 4 dənə idmançı var. Hərəsinin ayrı-ayrı kütləsinin nə qədər olduğunu bilmirik, amma hamısının kütlələrini cəmləyib saylarına böldükdə e, orta kütlə 68,7 alınır. Onda 4 dənəsinin kütlələri cəmini tapmaq üçün 4-ü vururam 68,7-yə. 4 dəfə 7 28 2 yadda. 4 dəfə 8 32 2 də yadda 34 3 yadda. 4 dəfə 6 24 3 də yadda idi 27. kq. Bu 4 idmançının bir cəmi kütləsidir. İndi bura 5-ci idmançı gələndə kütlə artıq orta kütlə 66.8 kq oldu. Deməli, 5 dənəsini toplayıb 5-ə böləndə 66.8 kq almışıqsa, 5-i 66.8-ə vursaq 5 dənəsinin cəmini taparıq. 5 dəfə 8 40, 0 yazdım, 4 yadda. 5 dəfə 6 30, 4 də yadda 34. 3 yadda. 5 dəfə 6 30, 3 də yadda 33. kq İdmançılar sayı 4 dən olanda 274,8 kq idi kütlələri cəmi. 1 dənə 5-ci idmançı gəldikdə kütlələrin cəmi 334 kq oldu. Onda 334,0-dan 274,8-i çıxaraq biz 5-ci idmançının kütləsini tapa bilərik. 0-dan 8 çıxmaq olmaz, getdik qonşuya, 10-dan 8-i çıxanda 2 3-dən 4 çıxmaq olmur, getdik qonşuya. 13-dən 4-ün çıxanda 9. 2-dən 7-ni çıxmaq olmur. 15-dən 7-sini çıxanda 15 yox. 2-dən 7 çıxmaq olmur, getdik qonşuya. 12-dən 7-sini çıxanda 5. Burda da 2-dən 2-ni çıxanda 0. 59,2 kq. Deməli 5-ci idmançının kütləsi 59,2 kq oldu. İndi isə keçək ikinci çalışmamıza, nömrə 2. 1:1000 miqyası ilə çəkilmiş planda düzbucaqlı formada olan bir sahənin eni 28.5 sm, uzunluğu 36.5 sm-dir. Bu sahənin həqiqi ölçülərini tapın. Miqyas nə qədərdi? 1:1000. Bu deməkdir ki, xəritənin və ya planın 1 sm-i 1 santimetr real həyatda 1000 santimetrə bərabərdir. Real həyatın 1 santimetrinə bərabərdir. Belə fikirləşə bilərik. Planda eni nə qədərdir? Planda eni 28.5 santimetrdirsə, biz real həyatda həqiqi ölçüsünü tapanda Hər gölçüsünü tapanda bu enini vurmalıyıq 1000-ə. 1000-ə vuranda vergüllüc vahid sağa çəkilir. santimetr olur. Bunu da kilometrə çevirə bilərik və ya xod metrə çevirə bilərik. Metrə çevirsək olacaq 285 metr. Planda eni bu qədər idi, uzunluğu 36,5 santimetr. İndi uzunluğunu da yenə minə vururuq. 36,5-i vurduq 1000-ə. 3 vahid yenə vergül sağa çəkiləcək. O da bərabərdir bu santimetrdir. Biz bunu metrə çevirmək üçün 100-ə bölürük. 365 metr vərin həqiqi ölçülərini tapdıq. İndi isə keçək üçüncü çalışmamıza, nömrə 3. Birincisində 1 bir ədədi 0.15-ə vurub hasildən 0.5 çıxsaq, fərq 1 olar. Bu hansı ədəddir? Hər hansı bir ədədi vururuq 0,15-ə, hasilindən 0,5 çıxsaq, fərq 1-ə bərabər olar. Tənlik kimi həll eləsək, azalan, çıxılan fərq. X * 0,15-i tapmaq üçün 0,5-i əks tərəfə keçirirəm və işarəsi dəyişir. X * 0,15 = 1,5 vuruq vuruq hasil. Naməlum vuruğu tapmaq üçün hasili digər vuruğa bölürəm. x də bərabərdir. Vergülü elə çəkirəm ki, bölən natural ədədə çevrilsin. Onda vergül 2 vahid çəkmək lazımdır. Çəkdim oldu 15. Bölünəndən də vergülü 2 vahid çəkək. Eyni qaydada çəkmiş olaq. 150 olub da. x də bərabərdir 10 cavabını Aldıq. Birincisində. İndi keçək ikincisinə. Bir ədəddən 0.12 çıxıb fərqi 100-ə böldükdə hər hansı bir ədəddən, tutaq ki, y ədədindən 0.12 çıxıb fərqi də 100-ə böldükdə 100-ə böldükdə qismətdə 0,4 alınar. 0,4 alınar. Azal, ə, daha doğrusu, bölünən, bölən, qismət. Bölünəni tapmaq üçün bölən qismətə vurulur. Onluq 10 kəsri 100-ə vurduqda vergül 2 vahid sağa çəkilir. ki y sağa çəkiləndə olacaq 0,4. Azalanın çıxılan fərq. Azalanı tapmaq üçün fərqlə çıxılan toplanılır. Bunu da toplamaq üçün 4-ün sonuna bir sıfır yazaram, onluq kəsrin sonuna istənilən sayda sıfır yazmaq olar, rahat toplamaq üçün. y = 0,152. İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4. 1. Kamil pulunun əvvəlcə 0.35 hissəsini, sonra isə 0.25 hissəsini xərclədi. Kamilin 8 manat pulu qaldı. Onun əvvəlcə nə qədər pulu var idi? Tutaq ki, Kamilin əvvəlcə x manat pulu var idi. Öncə 0.35 hissəsini, sonra isə 0.25 hissəsini xərclədi. Yerdə də 8 manat pulu qaldı. Onun əvvəlcə nə qədər pulu var idi? Tənlik qurmaqla da həll edə bilərik, tam hissə modelinlə də həll edə bilərik. Gəlin əvvəlcə tənlik qurmaqla həll edək. Öncə onluq kəsrlə verilən hissəni tapmaq üçün ədədi onluq kəsrlə verilmiş isə vurmaq kifayətdir. Əvvəlcə x manat pulunun 0.35 manatını xərclədi. Sonra x manat pulunun 0.25 manat hissəsini xərclədi. 8 manat pulu qaldı. Hamsını topladıqda əvvəlki məbləğə bərabər pul alınar. 1-ci xərclədiyi bu, 2-ci xərclədiyi bu, cibində qalan pul topluyanda əvvəlki məbləği alarıq. 0,35 ilə 0,25-i toplayanda 0,60 alınır. O da elə 0,16 deməkdir. x üstə gələcək 8 bərabərdir x-ə. X-ləri bir tərəfə keçirirəm, ədədlər də bir tərəfdə qalsın. X - 0.6X = 8. -ə. Əmsal yoxdusa, bunun qarşısına 1 yaza bilərik. Bu X 1X deməkdir, əmsalı. 1-dən də 0.6-sını çıxanda qalır 0.4X = 8. X-i tapmaq üçün 8-i bölürəm 0.4-ə x də bərabərdir. Böləni natural ədədə çevirmək üçün vergül 1 vahid sağa çəkilirsə, bölünəndən də 1 vahid sağa çəkməliyəm vergülü. Onda elə 80 olacaq bu. x də bərabərdir 20. Bunu tam hissə modeli qrupda həll eləməy olardı. Həmçinin maraqlı bir üsul da göstərmək istəyirəm sizə. Bu birinci üsulumuzdur. Sizə hansı rahat gəlir, onu yazarsınız. İndi ikinci sualımıza baxaq. Xərclədi 0.35 və 0.25 hissəsini. Toplamda 0.60 hissəsini xərclədi. Yerdə nə qədər qaldığını tapmaq üçün bütöv volandan qaldı. 1-dən çıxıram 0.60-ı. O da bizə verir. 1-i 0. ya vergül 1-i 1 bir tam yazıb sonra 2 dənə sıfır əlavə elədim, çıxıq 0.60 bizə verəcək 0.40 hissə. 0.40 hissəsi qaldı və bu da 8 manata bərabərdir. Deyir ki, qalan hissə Kamilin 8 manat pulu qaldı. Yəni qalan hissə hissəsi və bu da 8 manatdır. Onda biz 0.4 hissəsi 8 manat olan ədədi tapmaq üçün ədədi hissə göstərən onluq kəsrə bölməliyik. 8-i böldük 0,4-ə. O sonuncu sıfırın da mənası yoxdur da onsdır. Bərabərdir 0,1 vahid. Sağa çəkəcək hər birindən. Bu 4 olacaq, bu da 80 olacaq. Böləndə də 20 qaldı. Hansı üsul sizə rahatdısə, o üsuldən istifadə edib yaza bilərsiniz. Hazırdır 2 dənə üsul göstərdim sizə. İndi isə keçək ikincisinə. Bir qutuda birdəfəlik dəmləmək üçün 20 paket çay var. Elnarə deyir ki, o paketin 0.75 hissəsini işlətmişdir. Qutuda 5 paket çay qalmışdır. Deməli, qutuda 5 paket çay qalmışsa, Elnarənin fikri doğrudurmu? Eee, qutuda nə qədər çay var idi? 20 paket var idi paket çay var 20 paket çayın 5 paketi qalıbsa nə qədər işlənib işləndi 20 - 5 = 15 paket. Əgər 5 paket qalıbsa, deməli 20-dən 5-i çıxırıq, 15 paket işlənib. Onda 20-nin 0.75 hissəsi 15 paketə bərabər olmalıdır. Gəlin tapaq görək həqiqətən də elədimi? Onda yazaq ki, L narənin fikrinə görə 20 paketin 0.75 hissəsi 15 paketə bərabər olmalıdır. Digərlərini yoxlayaq. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstərən onluq kəsrə vurmağımız kifayətdir. Bərabərdir. Öncə belə yazaq də 2 * 10 * 0.75 faiz hesablamaq üçün belə yazıram. 10-a vuran da vergül 1 vahi çəkilib 7.5 olacaq. 2-yə də vuranda 14, bir də orada 15. Həqiqətən də Bu şəkildə aldıq. Deməli Elnarənin fikri doğrudur. Yoxladıq ki, həqiqətən də Elnarənin fikri doğrudur. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. Döşəmənin ölçüləri 2,7 metr və 4,5 metr olan mətbəxinin qapısının ölçüləri 2,2 metrin 0,8 metrə kemidir. Mətbəxinin döşəməsinə divar boyunca haşiyənin vurulan haşiyənin uzunluğunu tapın. Tutaq ki, bu şəkildədir, bizim otağımız bu formadadır və burada bir qapı qoyaq. Bu şəkildə də bir qapı qoyduq. 4,5 metr, 4,5 metr, 2,7, 2,7. Bu otağın düzbucaqlı formasında olan otağın ölçüləridir. Qapının bu eni də, bu hissəsi də bax bu qapı da. Bunu başqa rənglə göstərəm o qapını. Çünki qapıya haşiyə vurulmayacaq da, örtülmür ki qapı. Bu da qapıdır. Normalda otağın burdan bura qədər burdan bura qədər olan uzunluğu 4.5-ə bərabərdir. Qapınınki isə, qapınınkisə, burdan bura olan qapının eni isə 0.8-dir. Biz ümumi düzbucaqlının perimetrini tapıb oradan qapının uzunluğunu çıxsaq, divar boyu vurulacaq olan haşiyənin elə uzunluğunu tapa bilərik. Bir dənə qapını çıxmaq şərtilində Otağı ümumi hesablayıb qapını oradan çıxaq. P bərabərdir 4.5 + 4.5 + 2.7 + 2.7 = Bərabərdir. Bərabərdir. Bizə verəcək deməli 9 4 14 bir yadda. 9 14.4 metr. İndi onundan da çıxaq qapınınkini. 14,4-dən də 0,8-i çıxanda bizə verəcək 13,6 metr. Bu 2,2-ni qoy içəri yazım, çünki qarışdırmayın burada, misala qarışmasın. otağın perimetrinə tapıb, qapının enini ordan çıxdıq. İndi isə keçəcəyik altıncı çalışmamıza, nömrə 6. Əvvəlcə qiyməti 1-dən böyük olan misalları seçin, sonra isə həll edin. Qiyməti 1-dən böyük olan misallar elə bu birinci. Gəlin həll edək. 19.44 bölək 16,2. Bölmək üçün böləni natural ədədə çevirməliyik. Böləni natural ədədə çevirmək üçün vergülü 1 vahid sağa çəkməliyik. Onda bölünəndən də 1 vahid sağa çəkilir. Bərabərdir çubuqlı böləklə bunu qıraxta bölək. Qaralamada da bölə bilərdik, amma belə göstərək ki, daha əyani olsun. 194-ün içində 162 bir tam yerləşəcək. 162 çıxanda 2, 3 qalacaq. Bunun içərisinə 32-nin içərisində də 162 yerləşmir. 4 endirdik. 16 324-ün içində 2 dəfə yerləşər. Oldu 1 tam 0.2. 1-dən böyükdür cavabı. Sonra baxaq digərlərinə. Bu 1-dən böyük olmayacaq, 1-dən kiçik olur. Bu 1-dən böyükdür. Bu 1-dən kiçikdir. Bu 1-dən böyükdür. Bu 1-dən kiçikdir. İkcə dənə var. Bir bu, bir də bu. Qisməti 1-dən böyük olan misalları seçin, sonra həll edək. Ancaq qisməti 1-dən böyük olanları soruşur bizdən. Gəlin tapaq. 1-ci 26.4-ü bölürəm 12.4-də. 26,4-ü bölürəm 12,4-ə. Yenə böləni natural ədədə çevirmək üçün vergülü 1 vahid sağa çəkirəmsə, bölünəndən də 1 vahid sağa çəkməliyəm. 260,4 / 124 = 260-ın içində 124 1 dəfə yerləşər. 1 tam 124-ü çıxanda 6, 5-dən də 2-ni çıxanda 3, 2-dən də 1-ni çıxanda 1. Hə, 2 dəfə yerləşərdi. 2 dəfə 8 2 dəfə 2 4 2 dəfə 1 2, 2 dəfə yerləşir. 2 dəfə yerləşdik 248. 0-dan 8 çıxmaq olmur, getdik qonşuya, ondan 8-i çıxanda 2 qaldı, 5-dən də 4-ü çıxanda 1 qaldı yerləşmir, 4-ə endirdik, 124-ün içində də 1 dəfə. 124 çıxanda qaldı 0. Onda cavabımız oldu bərabərdir 2,1. Bu da 1-dən böyükdür. Sonra keçək, 1 bir də 1-dən böyük olacaq. 42 bölək 28. Subuqlu böləklə 42-ni 28-ə bölürəm. 42-nin içində 28 1 tam yerləşir. 28. Çıxanda 12-dən 8-in çıxanda 4, 3-dən də 2-nin çıxanda 1, 14 qalır. 14-ün içində 28 yerləşmir. Bura vergül qoy, 1 0 yazıram, həmin 0-ı da aşağı endirirəm. Olur 140. 140-un içində də 5 dəfə yerləşər. 5 dəfə 8 40 0 4 yadda, 5 dəfə 2 10, 4 də yadda 14. Oldu 1.5. İndi isə keçək, qisməti 1-dən kiçik olanları bölək. Bunu bizdən soruşmurdular. Sadəcə mən yazıb göstərmək istədim. Bölənin natural ədəddə çevirmək üçün vergülü bir vəhəçə ola çəkirəmsə, bölünəndən də çəkməliyəm. İndi çubuqlu bölmə ilə bölək və çevirək. tamlarını bölürük. 247 tamın içərisində 275 yerləşməz. 0 tam yazıram. 0 dəfə 0 çıxanda 247 qalır. 247-nin içərisində yerləşmədiyinə görə 5 endirirəm. Neçə dəfə yerləşər? 9 dəfə. 9 dəfə 5 45 4 yadda. 9 dəfə 7 63 4 yadda. 67 6 yadda. 9 dəfə 2 18 6-da 7 24. çıxanda da sıfır qaldı. Cavabımız oldu 0,9. Görürsüz, bu da 1-dən kiçikdir. Sonra 43 tam 43,56 bölək 48,4. Bu da 1-dən kiçik olacaq. Yenə bölünə, böləni natural ədədə çevirək. Bunun üçün vergülü 1 vahid sağa çəkirəm hər ikisində. və çubuqlu böləklən bölüb göstərirəm. 435 tamın daxilində 484 yerləşmədiyinə görə 0 tam qoyuram. Çıxanda 435 alınır. Yerləşməni altına endirdim. Neçə dəfə yerləşə bilər? 9 dəfə yerləşə bilər. 9 dəfə 4 36 3 yadda, 9 dəfə 8 72 3də yadda 75 7 yadda. 9 dəfə 4 36 7 də yadda idi 43. Çıxanda bizə 0 verdi. Bu da 0.9 oldu cavabı. İndi isə keçək 12 bölək 48-ə. Bu da birdən kiçik olacaq. 12 bölək 48. Çubuqlu bölək ilə 12-ni 48-ə bölürəm. 12-nin içində 48 yerləşməyəcəyinə görə 0 yazdım. 0-a vuran da 0, 0 çıxanda 12 eləyir. Bu 12-nin içində yenə 48 yerləşmir. Bunun üçün tam ədədin sonuna vergül qoyub 1 0 yazıram və o 0-ı da aşağı endirirəm. 120-nin içində neçə dəfə yerləşəcək? 4 dəfə. Yoxdur. 4 dəfə ismə 2 dəfə yerləşər. 2 dəfə 8 16 bir yadda, 2 dəfə 4 8 bir də yadda 9. 16-sın çıxanda 4, 11-dən də 9-un çıxanda 24. 24-ün içində yerləşmir. Yenə bura bir sıfır yazıb bu sıfırı aşağı endirəm. 240-ın içində də 5 dəfə yerləşər. 240 çıxanda 0. Cevabımız oldu. Sıfır tam yüzde yirmi Bu da birden geçecekti. İndi sekecek 7 çalışmamıza. nömrə yedi. Hesaplayın. Sıfır tam yüzde üç. Vurak sıfır tam onda beş. 66-da alt vurf yaza bilərdik, şifai də vurub hesablaya bilərdik. Gəlin 66-a alt hesablayaq. 3 dəfə 5 15 bir yadda, 5 dəfə 0 0 bir də yadda, 5 dəfə 0 0. 0 dəfə 3 0, 0 dəfə 0 0, 0 dəfə 0 0. Toplayan da 5 1 0 0. Virgüldən sonra 2 rəqəm burdadır, 1 rəqəm də burdadır. Toplam 3 rəqəm sondan əvvələ doğru ayırmalıyıq. 0.015 İndi keçək digərlərinə. 5 vurax 0.08. 5 vurax 0.08. 8 dəfə 5 = 40, 04 yadda. 8 də 5 dəfə 8 = 40, 04 yadda. 5 dəfə 00, 4 də yaddaydı. 5 dəfə 0, 0, 5 dəfə 0, 0 hər birinə ayrı-ayrılıqda vurduq. Sondan 3 rəqəm ayırmalıyıq, ayırdıq. Sonuncu sıfırın da mənası yoxdur. Elə bunu 0.4 kimi yaza bilərik. Sonra 0 tam, mində 4 * 100də 4 0.4 * 0.04 bunu şüayədə hesablayə bilərik. 4ü 4ə vurduq 16 alındı. Birində vergüldən sonra 3 rəqəm, birində isə 2 rəqəm var. Toplamında sondan əvvələ doğru 5 dənə rəqəm sayıb ayırmalıyıq. 2 dənəsi var, 3 dənə sıfır da əlavə elirəm ki, sondan əvvələ doğru 1 2 3 4 5 dənə rəqəm ayırmış olub. Qarşıda da vergül tək dayana bilməz. Bir dənə sıfırı də ona görə əlavə elədim.

Birində vergüldən sonra 2 rəqəm var, birində də 1 bir rəqəm var. Sondan əvvələ doğru toplam 3 rəqəm ayırmalıyıq. 1 2 3 rəqəm. Vergülü qoyduq, qarşıya da bir dənə 0 yazdıq. İndi isə keçək 8-ci çalışmamıza. Rəhim 2 qutu çay aldı və 2 manat 85 qəpiy pulu artıq qaldı. Rəhim daha bir qutu çay almaq istəsə, 1.75 manat pulu çatmaz. Rəhimin nə qədər pulu var idi? İndi burada əsas biz bir qutu çayın qiymətini tapsaq Rəhimin pulunu tapa bilərik. Rəhimin artıq qalan pulu 2.85 manatdır. Gedib bir qutu çay götürsə, kassir deyəcək ki, 1.75 manat pulun əksikdir. Onda 1 qutu çayın qiymətini tapmaq üçün Rəhəmin əlində olan puldan əksiyə olan pulu toplamalıyıq. Nömrə 8. Öncə şərti yazaq. 2 qutu çay aldı və 2,85 manat pulu artıq qaldı. Daha bir qutu almaq istəsə, alsa 1.75 manat çatmaz. Onda bir qutu çay belə yazaq da, bir qutu çayın qiyməti bir qutu çayın qiyməti rəhimin dibində artıq qalan 2,85 manat və çatışmayan 1,75 manatın cəminə bərabər olar. 2,85 + 1,75. 5 ilə 5-i topladıq 10, 0 yazdıq, 1 yadda. 8 ilə 7 15, 1 də yadda. 16, 1 yadda. 2 ilə 1 3, 1 də yadda 4. Onda bir qutu çayın qiyməti 4 tam 100%-də 60 manatdır. Yəni 4 manat 60 qəpikdir. Görək Rəhəmin nə qədər pulu var? Rəhəmin pulu Rəhəmin pulu deməli 2 qutu çay alıb, onda 4 tam 100%-də %60 60-ı 4.6-da yaza bilərik. Vurduq 2-yə. Hətta 60 yazaq elə. 2 qutu çay aldığına görə bunu 2-yə vurduq və artıq da 2,85 manat qaldı. Bunların cəminə bərabər olmalıdır. Vuran da 2 dəfə 00, 2 dəfə 612 bir yadda, 2 dəfə 48 bir də yadda 9. Üstə gələk 2,85. 0-nı 5-ə beş eləyir, 2-ni 810 01 yadda. 9 10 12. 12,5 manat pulu var imiş. Rəhim. İndi isə keçək 9-cu çalışmamıza. İfadələrin qiymətini hesablayın. Gəlin birinci ifadənin qiymətini tapaq. Birinci ifadənin qiymətini hesablamaq üçün öncə mötərzələrin içini sadələşdirməliyik. 24 - mötərzənin içini toplayaq. Ə bunu sonuna da 1 0 yazıb daha rahat topla bilərik. 0-la 8-i toplayanda 8, 5-lə 1-i toplayanda 6, 0-la 4-ü toplayanda 4, 8-lə 5-i toplayanda 13. 13 tam 1468 bölək. İndi bunları toplayaq. 3-nı 2-ni topladım 5. 4-lə 1-i topladım. Yenə 5. 554 tam 4.55. Əncə bölmə əməliyyətinə yetirilməlidir. 24 - Böləni natural ədədə çevirirəm. Olur 455,2 vahi. Çəkdim sağa. Burdan da 2 vahi sağa çəksəm 1346,8 olacaq. Və bölməni yerinə yetirək. Burada yer çox getməsin deyə kənarda böldüm. 24 - Böldükte de bize de 2 tam yüzde 96 verdi. 2 tam yüzde 96 beraberdi. 24'ten 2 tamını çıksak 22 tam kalır. Bir tamını da hırdalasak 21 tam yüzde 4 alınır. İndi isə keçək ikincisinə. 0,4-ü vuraq 2,15-ə. Bunu alt alt-altaya da vurub yaza bilərik, kənarda da vurub yoxlaya bilərik. Yəni çox getməsini deyəm, kənarda vurdum. Hətta belə şifahi də vurmaq olar. 4-ü 215-ə vurduqda 860 alınır. 860. Virgül də necə ayırmalıyıq? Burada vergüldən sonra 2 rəqəm var. Burada da vergüldən sonra 2 rəqəm var. Sondan əvvələ doğru 4 rəqəm sayı ayırmalıyıq. 1 2 3 bir dənəsini də ayırdım. 4. Bu şəkildə oldu. Sonuncu sıfırın -sı da onsta mənası yoxdur. Üstə gələk, indi bunu vuraq. 5 * 12-yə vuran da 60 eləyir. Vergüldən sonra 3 rəqəm, 2 rəqəm toplan 5 rəqəm ayırmalıyıq. Eksi burada var. 3 dənə sıfır əlavə elədim. 5-dən olsun. Bu şəkildə. Ə, e, sonuncu sıfırın yenə mənası yoxdur. İndi bunları toplayaq. Bərabərdir. Bu sıfırı saxlaq, çünki toplamada istifadə eləyəcəyik. 0-nı 6-nı topladım, 6. 8-lə 6-la 0-ı topladım, yenə 6. Daha doğrusu 8-lə. Alt-alta yazaq, bunları toplayaq. Bu sıfırı saxladım. Hələ ki onun üstünə xətt çəkməyəm. Burda 5 rəqəm oldu, burda 4 rəqəm oldu. Çaşmamaq üçün bu sıfırı saxlayıram. Əslində isə mənası yox idi, ata bilərdim. Toplamada mənası olsun deyə saxladım. 6 ilə sıfırı topladım 6. 0-nı 6-nı topladım yenə 6. 0-na 8-i topladım 8, 0-nı 0 topladım 0, 0-nı 0 topladım 0. Tam belə bir ədəd alındı. İndi keçək 3-cüsünə. Öncə mötərzəni üçün yerinə yetirəm. Ondan 8 tam 100/125-ni çıxıram. Ondan 8 tamı çıxanda 2 tam qalır. 2 tamdan da 1-ni xırdalasaq və 125-i çıxsaq 1 tam 875 alınır. Bölürəm 0.25-ə, çıxıram 0 tam 225-ni. Bölən natural ədədə çevirmək üçün vergüllü iki vahi sağa çəkirəmsə, bölünəndən də çəkməliyəm. 187,5 / 25 = 0,01225. 187,5-i 25-ə bölək kənarda. 187-nin içində hardasa? Deməli, 100-ün içində 4 dəfə 7 dəfə yerleşecek içerisinde 175 alınacak. 125. Bu bizə verecek 7 tam onda 5. Çıxaq. 0 tam. Minde 225. Bərabərdir. Bunu da sonuna 2 dənə 0 yazaq. Rahat çıxaq. Ondan 5'ini çıxsaq. beş qalacaq. 9-dan 2-ni çıxsaq 7 qalacaq. 4-dən 2-ni çıxsaq 2 qalacaq. 7-dən də 0-ı çıxsaq 7 qalacaq. Belə bir ədəd alındı. İndi isə keçək sonuncu bəndinə. Öncə bu bölənəkləri sadələşdirək. 6-nı 0.25-ə bölmək üçün 25-i 0.25-i natural ədədə çevirməliyik. 2 vergül sağa çəkirəm. Bu olur 25. Onda 6-nı da sonuna vergül qoyub 2 dənə sıfır yazıb 2 vergül çəkdik. Bu olacaq 600. Üstə gələk. Hər birinə vergül 1 bir vahid çəkdik. 235 / 5 olur. Üstə gələk. 0.15 / 30 belə olduğu kimi qalacaq rəbəridir. İndi saplasaq 100-ün içində 25 4 dəfə yerləşir. 6-nı da 4-ə vura biləndə 24. 600-ü 25-ə böləndə 24 24 alınır. Üstə gələk. 235-i 5-ə bölsək 23-ün içində 4 dəfə, 35-in içində də 7 dəfə. Üstə gələk. İndi bunu bölək kənarda. Bu da bizə verir 0,005. Bərabərdir. Toplasaq 60, 70, 1 tam 71 tam 1000-də 5. İndi isə keçək 10-cu çalışmamıza, nömrə 10. Sənan deyir ki, 12 manat 8 nəfər arasında və 24 manat 16 nəfər arasında bərabər böləndə onların hər birinə eyni miqdarda pul düşür. O fikrini 8/12 və 16/24 kəsrlərinin bərabərliyi ilə izah edir. Vali isə onunla razılaşmır və fikrini 12/8 qal = 1 tam 1 qalıq 4, 24-u 16-ya böldükdə isə 1 qalıq 8 yazılışı ilə ifa izah edib kimin fikri doğrudur. Demə yani indi baxaq Sənan. Sənan 8/12 və 16 da 24 kəsrlərinin bərabərliyi ilə izah edir. Cənan deyir ki, bu kəsrlər bərabər olduğundan böləndə eyni miqdar alınmalıdır. Əslində doğru deyir. Hər biri, baxın məsələn birinci kəsir, surət və məxrəci 4-ə ixtisar getdikdə surətdə 3, məxrəcdə 2 qalınır. Surət və məxrəci 8-ə ixtisar getdikdə surətdə 3, məxrəcdə 2 qalınır eyni qiymət alınır. Hər biri ixtisar getdikdə, 8-i ixtisar getdikdə 3, burada 2. 4-ü ixtisar getdikdə 3, burada 2. Görürsüz, eyni qiymət alınır, 2/3. Bunu da biz qarışıq hədəfdən yazsaq, 1 tam 2-də 1. Yəni 1 tam 1.5 alınır. Hər kəsə 1 manat 50 qəpiy düşmüş olar. İndi keçək Valihin fikriyə. Valih nə deyir? Valih deyir ki, 12-ni 8-ə böldükdə 1 qalıq 4 alınır. Biz onluq kəsrləri keçdiyimizə görə bunu 12 bölək 8 kimi yazarıq. 12-nin içərisində yenə sürətlə məxrəcini ixtisar eləyərik. 4-ü ixtisar eləsək burda 3 qalır, 4-ə bölsək burda 2 qalır. 2 də 3 yenə 3-ü 2-yə böləndə 1.5 alınır. Valis sadəcə fikrini sona qədər davam eləmir. Axı biz onluq kəsrləri keçmişik. Onluq kəsrləri keçmişiksə 12-ni 8-ə tam bölə bilərik. 24/16 = 1 qalıq 8dir. Əslində davam elib belə yaza bilərdi 24/16. 24-ü 16-ya böləndə surət və məxrəc hər ikisini Heç bölmədən də yaza bilər, amma bölməsini də göstərəm bərabər kəsrin xassəsinə görə. Surəti 8-ə böləndə 3 qalır, məxrəci 8-ə böləndə 2 qalır. Onda bunun bərabər kəsri 2/3 olur. 3-ü yenə 2 yerə böləndə 1.5 manat düşür hər bir insana. Onda Sənanın fikri daha doğru oldu. Çünki vali sona qədər getmir. Sənan doğru deyir. videonun müddəti çox uzanmasın deyə videomu burada kəsirəm. Səhifə 110-ın növbəti videomda yerləşdirəcəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Bundan sonra da bu cür tam izahlı video dərslər tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidi ilə hər birinizə dərslərinizdə uğurlar arzu edirəm.